Efirdə günə baxış proqramı. İndi isə günün əsas xəbər bloku ilə tanış olun. Respublika günü münasibəti ilə Amerika Birləşmiş Ştatlarının hökuməti adından Azərbaycan xalqına ən xoş arzularımı çatdırıram. Amerika Birləşmiş Ştatları Azərbaycanı özünə etibarlı dost və tərəfdaş hesab edir. Qarşılıqlı ticarətin artırılması, demokratik və iqtisadi inkişafın daha da gücləndirilməsi, eləcə də xalqlarımız arasında əlaqələrin möhkəmləndirilməsi naminə əməkdaşlığımızın qarşıdakı ildə genişlənəcəyinə ümid varıq. Biz Azərbaycanın beynəlxalq təhlükəsizliyə verdiyi mühüm töhfələri və Cənub Qaz Dəhlizi kimi enerji şaxələndirilməsi layihələrindəki liderliyi alqışlayırıq. ATƏT-in Minsk qrupunun həmsədri kimi tərəflərə Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə və dayanıqlı həlli yollarının tapılmasına kömək göstərməyə sadiq qaldığımızı bildiririk. Biz son zamanlar münaqişənin danışıqlar yolu ilə həlli istiqamətində tərəflərin yüksək səviyyəli iştirakını, həmçinin məhsuldar müzakirələr üçün əlverişli mühitin yaradılması və xalqların sülhə hazırlanması sayəsində göstərilən səyləri təqdir edirik. Mənim ailəm, dostlarım bura gəliblər. Biz hər zaman insanların səmimi münasibətini görmüşük. Bunu Böyük Britaniyanın Azərbaycandakı səfiri Carol Crofts Avropa Liqasının final maçının siyasiləşdirilməsi barədə suala cavab verərkən deyib. Səfir özünü Azərbaycanda hər zaman öz evindəki kimi hiss etdiyini bildirib. Daha sonra səfir çıxışında bildirib ki, Azərbaycanın bu cür tədbirlərin keçirilməsində böyük təcrübəsi var. O, Bakıda möhtəşəm oyun keçəcəyinə və hər kəsin bundan zövq alacağını bildirib. Biz Arsenal və Chelsea klubları, AFA, eləcə də çoxlu sayda azarkeşlərin Bakıya gəlişini təmin etmək məqsədi ilə London polisi ilə sıx əməkdaşlıq edirik. Böyük Britaniyadan Bakıya 4 charter reisi təşkil olunacaq. Adətən bu cür oyunlar zamanı klublar özləri charter reislərinin təşkili ilə bağlı özəl şirkətlərlə danışıqlar aparır və bu reislər kiçik aeroportlardan həyata keçirilir. Asiya İnkişaf Bankı ilk dəfə Azərbaycan manatında istiqraz buraxmaq planını potensial sərmayəçilərlə müzakirə edib. Bunu reporta Bakı səfərinin yekunlarına əsasən Asiya İnkişaf Bankının maliyyə və riskləri idarə etmək üzrə vitse-prezidenti Ingrid Van Ves bildirib. O deyib ki, hökumət üzvləri ilə Maliyyə Bazarlarına Nəzarət Palatası, Bakı Fond Birjası potensial sərmayəçilərlə yaxından əməkdaşlıq edirik. Ingrid Van Ves inkişafda olan ölkələrdə yerli valyutada istiqrazlar bazarının inkişafını iqtisadi artım üçün dönüş nöqtəsi kimi dəyərləndirib. Bununla borc alanların valyuta risklərindən qoruna bildiyini dilə gətirib. Yerli valyutalarda istiqrazlar buraxmış Asiya İnkişaf Bankı vaxtı gəlendə Azərbaycan manatı nominasiyalı da istiqraz buraxacağına ümid vardı. Donald Trump Yaponiyanın Amerika Birləşmiş Ştatları ilə İran arasında vasitəçilik etməsini müsbət qarşılayıb. Amerika Birləşmiş Ştatları prezidenti Yaponiyanın baş naziri Shinzo Abe ilə birlikdə keçirdiyi mətbuat konfransında bildirib. O, Birləşmiş Ştatlarla İran arasında Yaponiyanın vasitəçilik təklifindən danışıb. Baş nazir Shinzo Abe və Yaponiyanın İranla yaxşı əlaqələrinin olduğunu bilirəm. Nə olacağını görəcəyik. İranın görüşmək tərəfdarı olacağına inanıram. Onlar istəsə biz də istəyəcəyik. Heç kim pis bir işin olmasını istəməz. Xüsusən də mən. Statın sonu. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif isə Tehranın müharibə istəmədiyini və Amerika Birləşmiş Ştatları ilə silahlı münaqişədən yayınmağın mümkün olacağını bildirib. Milli Yığıncaq Partiyasının lideri Marine Le Pen Fransa Milli Yığıncağını buraxmağa çağırıb. Le Pen 5-ci Respublika başçısı üçün keçmiş səsverməni referendum adlandırıb və prezident Emmanuel Macronu müvafiq nəticələr çıxarmağa çağırıb. Fransa mətbuatı yazıb ki, Le Pen Macronun parlamenti buraxmaqdan başqa heç bir seçiminin olmadığını bildirib. Roma Papası Fransisk prezident İlham Əliyevə göndərdiyi təbrik məktubunda ciddi siyasi əhəmiyyəti olan bir məqamı vurğulayıb. Sitat, Ulu Tanrıdan diləyim odur ki, həmrəylik və ədalət naminə apardığımız ümumi işlərimizdə qoy bizə dəstək olsun. Ölkənizin vətəndaşları ailə səadətinə və sosial rifaha qovuşsun. Gəncləriniz gələcəyə ümidlə yanaşsınlar. Sitatın sonu. Göründüyü kimi, Roma Papası Azərbaycan prezidentinə xitabən yazdığı həmrəylik və ədalət naminə apardığımız işlərimiz ifadəsini işlədir. Bu isə o deməkdir ki, Roma Papası Azərbaycanın xristiyanlıq və İslamın həmrəyliyi üçün papalıqla, Vatikanla birgə əməkdaşlığını bəyan edir. Eyni zamanda xristiyanlıqla İslamın əməkdaşlığının
ədalət naminə həmrəlik olduğuna işarə edir və Azərbaycanın bu münasibətlərin formalaşmasına, yəni eyni zamanda xristianlıqla İslamın həmrəliyinə verdiyi töhfəni qeyd edir. Bu da Azərbaycana qarşı Ermənistan və dostlarının dini aspektdən apardıqları təbliğatın saxtalığını ifşa edir. Belə ki, dünyada təşkilatlanmış ən güclü xristian institutu qurumu olan Vatikanın rəhbəri Azərbaycan və Vatikanın əməkdaşlığının timsalında həmrəylik və ədaləti gördüyünü elan edir. Bu, həm də Azərbaycanın sivilizasiyalar arası diyaloq məkanı kimi tanınması deməkdir. Bugün Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 101 illiyi münasibəti ilə Prezident İlham Əliyevin rəsmi qəbulu keçirildi. Prezident qəbulda çıxış etdi. Prezidentin çıxışının mühüm hissəsi 23 ay yaşamış Xalq Cümhuriyyətinin fəaliyyətinə həsr edilmişdir. Prezident Xalq Cümhuriyyətinin cəmi 23 il yaşamasından çıxan mühüm məntiqi və siyasi nəticənin müstəqilliyi qazanmaq kimi onu saxlamağın da nə qədər çətin olduğunu vurğuladı. Azərbaycan xalqı müsəlman aləmində ilk demokratik respublikanın yaradılmasının müəllifi olmuşdur. Bu onu göstərir ki, xalqımız çox mütərəqqi xalqdır. Onu göstərir ki, Azərbaycanın görkəmli ziyalıları ölkəmizin inkişafı üçün çox böyük işlər görmüşlər. Və Xalq Cümhuriyyətinin ömrü uzun olmasa da 23 ay ərzində çox böyük işlər görə bilmişdir. Dövlət bayrağı Azərbaycan vətəndaşlığı təsis edilmişdir. Milli ordu yaradılmışdır və Qafqaz İslam ordusu ilə birlikdə Bakını işğalçılardan azad etmişdir. Bakı Dövlət Universiteti yaradılmışdır. Bunu göstərir ki, təhsilə çox böyük diqqət göstərilirdir. 200-dən çox qanun qəbul edilmişdir. Onların arasında qadınlara səs vermə hüququ qanunu qəbul edilmişdir. Yəni, bütün bu addımlar və digər addımlar onu göstərir ki, Azərbaycan Xalq Cümhuriyyətinin qurucuları ölkəmiz üçün, xalqımız üçün çox böyük işlər görmüşdür. Azərbaycan dövləti və xalqı Azərbaycan Xalq Cümhuriyyətinin qurucularının xatirəsini əziz tutur. 23 aydan sonra Respublika süqut etdi və bu bir də onu göstərir ki, müstəqilliyi saxlamaq onu əldə etməkdən daha çətin işdir. Prezident qəbul olunmuş qərarların dərhal yerinə yetirilməməsi ilə bağlı iradlarını bildirdi və bu məsələnin bundan sonra diqqət altında saxlanacağını qeyd etdi. Sitat: "Bundan sonra dayanıqlı inkişafı təmin etmək üçün biz fəal işləməliyik və qəbul olunmuş qərarlar icra edilməlidir. Hesab edirəm ki, bu qarşıda duran ən vacib məsələlərdən biridir. Çünki bəzi hallarda qərarlar qəbul edilir, sərəncamlar imzalanır, ancaq onların reallaşması yubanır. Ona görə bundan sonraki dövrdə mütləq bu sahəyə daha ciddi diqqət göstərilməlidir ki, qəbul edilmiş qərarlar, qanunlar, imzalanmış sərəncamlar həyata keçirilsin." Sitatın sonu. Bundan sonra dayanıqlı inkişafı təmin etmək üçün biz fəal işləməliyik və qəbul edilmiş qərarlar icra edilməlidir. Hesab edirəm ki, bu qarşıda duran ən vacib məsələlərdən biridir. Çünki bəzi hallarda qərarlar qəbul edilib, sərəncamlar imzalanır, ancaq onların reallaşması yubanır. Ona görə bundan sonraki dövrdə mütləq bu sahəyə daha ciddi diqqət göstərilməlidir ki, qəbul edilmiş qərarlar, qanunlar, imzalanmış sərəncamlar həyatda öz yerini tuta bilsin. Prezident həbələ Dağlıq Qarabağ münaqişəsi ilə bağlı müharibə hələ bitməyib, dedi. Biz müharibə şəraitində yaşayırıq, müharibə hələ bitməyib və belə olan halda hərbi potensialımızın gücləndirilməsi əsas prioritet məsələlərdən biri olmalıdır və bu istiqamətdə çox ciddi addımlar atılıb. Deyə bilərəm ki, son illərdə hərbi hissələrimizin 80%
tamamilə yenidən qurulub və növbəti illərdə qalan, hələ də təmirə ehtiyacı olan hərbi hissələrimizdə təmin ediləcəkdir. Azərbaycan bugün çox güclü hərbi potensiala malikdir, ancaq bundan sonra da bu istiqamətdə praktiki addımlar atılacaq. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi və torpaqlarımızın işğal altına düşməsi AKÇ müsavat rejiminin acı mirasıdır. Və biz çalışırıq bu məsələni həll edək. Prezident sosial sahəyə diqqətin artacağını bir daha bəyan etdi. Sitat, biz bundan sonra da sosial sahəyə çox böyük diqqət göstərəcək. Çünki bu sahə hər bir ölkə üçün prioritet olmalıdır. O cümlədən də bizim üçün. Biz bundan sonra da sosial sahəyə çox böyük diqqət göstərəcəyik. Çünki bu sahə hər bir ölkə üçün prioritet olmalıdır. O cümlədən bizim üçün. Baxmayaraq ki, son illər ərzində dəfələrlə maaşlar və pensiyalar artırılıb, biz bundan sonra da bu istiqamətdə addımlar atacağıq. Bu yaxınlarda çox böyük sosial paket qəbul edildi. Bu islahatların anonsu keçən ilki prezident seçkilərindən sonra verilmişdir və bu ilin əvvəlindən çox ciddi sosial təşəbbüs icra edilməyə başlamışdır və qəbul edilmiş qərarlar 3 milyon insanı əhatə edir və bu vətəndaşların maddi vəziyyəti yaxşılaşır. Ancaq hesab edirəm ki, biz tam qətiyyətlə bundan sonra da bu istiqamətdə addımlar atacağıq. Çünki vətəndaşların sosial rifahı bizim üçün ən prioritet məsələdir. Ancaq təbii ki, bu iqtisadi inkişafa bağlıdır. Çünki iqtisadi inkişaf olmasa, maddi imkanlar olmasa sosial proqramları həll etmək mümkün olmayacaq. Ona görə iqtisadi sahədə aparılan islahatlara bugün çox böyük diqqət göstərilir və bu islahatlar artıq nəticə gətirir. Və nəticə ondan ibarətdir ki, büdcə daxil olmaları artır və bu ilin əvvəlindən böyük dərəcədə 100 milyonlarla manat həcmində büdcə daxil olmaları artmışdır və bu bizə əlavə imkanlar yaradır ki, ilk növbədə sosial sahədə bax, bu artım özünü göstərsin. Prezident iş yerlərinin əsasən özəl sektorda açılmasının vacib olduğunu və buna şərait yaradılacağını qeyd etdi. Sitat, bu ilin əvvəlindən təkcə dövlət sektorunda 50 minə yaxın iş yeri yaradılıb. Ancaq əlbəttə biz yaxşı başa düşürük ki, ilk növbədə özəl sektorda iş yerləri yaradılmalıdır. Özəl sektorda da yaradılır. Biz dövlət olaraq özəl sektora dəstək göstərərək onları da bu işə sövq edirik. Bu ilin əvvəlindən təkcə dövlət sektorunda 50 minə yaxın iş yeri yaradılmışdır. Ancaq əlbəttə ki, biz yaxşı başa düşürük ki, ilk növbədə özəl sektorda iş yerləri yaradılmalıdır, özəl sektorda da yaradılır və biz dövlət olaraq özəl sektora dəstək göstərərək onları da bu işə sövq edirik. Prezident Azərbaycana qarşı informasiya müharibəsinin aparıldığını dedi. Sitat, bizə qarşı hücumların əksəriyyətinin arxasında erməni lobbisi və onlarla müttəfiq olan bəzi yerli, özünü müxalifət adlandıran qruplaşmalar durur. Onların hədəfi Azərbaycanı ləkələməkdir. Azərbaycan haqqında təhrif edilmiş yalan məlumatlar yaymaqdır. Sitatın sonu. Bugün dünyada informasiya müharibəsi aparılır və hər bir vətəndaş bunu açıq-aydın görə bilir. Və Azərbaycan uzun illərdir ki, informasiya müharibəsinin hədəfində dayanan ölkədir. Və ölkə haqqında təhrif edilmiş məlumatlar, yalan məlumatlar, uydurma faktlar, saxta xəbərlər geniş vüsət alıbdır. Və biz buna adekvat cavab verməliyik. Öz həqiqətlərimizi dünyaya çatdırmalıyıq. Bizə qarşı hücumların əksəriyyətinin arxasında erməni lobbisi və onlarla müttəfiq olan bəzi yerli özünü müxalifət adlandıran qruplaşmalardır. Onların hədəfi Azərbaycanı ləkələməkdir
Azərbaycan haqqında təhrif edilmiş yalan məlumat yaymaqdır və bu informasiya müharibəsinin bir növüdür. Biz öz siyasətimizlə bütün bu yalanları, bütün bu böhtanları darmadağın edirik və etməliyik. Çünki bugün Azərbaycan reallıqları onu göstərir ki, ölkə inamla, sürətlə inkişaf edir. Mənim prezident kimi təcrübəmdə bir çox hallarda xarici qonaqlarla təmaslar əsnasında, Azərbaycana ilk dəfə gəlmiş qonaqlarla görüşlər əsnasında onlar tərəfindən bir təəccüb hissi duyulurdu. Yəni, biz bilmirdik ki, Azərbaycan bu qədər inkişaf etmiş ölkədir. Biz bilmirdik ki, Azərbaycanda vəziyyət bu qədər yaxşıdır. Şəhərlər bu qədər təmizdir, səliqəlidir, gözəldir. İctimai ovqat müsbətdir. Xalq iqtidarı dəstəkləyir. Yəni, nəyə görə bu təəccüb hissləri oyanırdı? Ona görə ki, bizə qarşı informasiya müharibəsi aparılır. Çox şahəli, məqsəd yönlü və davamlı. Və məqsəd Azərbaycanı ləkələmək, inkişafımıza zərbə vurmaq, cəmiyyətimizin ənənəvi dayaqlarını sarsıtmaqdır. Biz buna heç cür imkan verə bilmərik və imkan vermirik. Çünki biz müstəqillik yolu ilə gedirik. Bizim öz seçimimiz var. Biz güclü dövlət qururuq. O dövlət ki, milli mənəvi dəyərlər üzərində qurulub. Ona görə hədəflərin biri də məhz bizim milli dəyərlərimizdir, ənənələrimizdir. Onları sarsıdaraq çalışırlar ki, ölkəmizin inkişafına zərbə vursunlar. Azərbaycan xalqı hər şeyi yaxşı bilir və bilməlidir ki, biz informasiya müharibəsi şəraitində yaşayırıq və buna hazır olmalıyıq və ancaq öz işimizlə, öz qətiyyətimizlə bu müharibədə qalib gələ bilərik. Nəhayət, prezident qarşıda duran çoxsaylı hədəflərin sırasında ən mühümünün müstəqilliyin qorunması olduğunu dedi. Stat. Bizim qarşımızda bir çox vəzifələr dayanır. Ən önəmlisi ondan ibarətdir ki, Azərbaycan öz müstəqil siyasətini aparmalıdır. Xalqımız ancaq müstəqillik şəraitində inkişaf edə bilər. Biz əsrlər boyu müstəqillikdən məhrum idik və öz seçimimizi edə bilmirdik. Bugün biz xoşbəxtik ki, müstəqil ölkə kimi, azad xalq kimi yaşayırıq, taleyimiz öz əlimizdədir. Müstəqilliyimizin qorunması, möhkəmlənməsi ən vacib məsələlərdən biridir. Bizim qarşımızda bir çox vəzifələr dayanır. Ən önəmlisi ondan ibarətdir ki, Azərbaycan öz müstəqil siyasətini aparmalıdır. Ancaq müstəqillik şəraitində xalqımız inkişaf edə bilər. Biz əsrlər boyu müstəqillikdən məhrum idik və öz seçimimizi edə bilmirdik. Bugün biz xoşbəxtik ki, müstəqil ölkə kimi, azad xalq kimi yaşayırıq. Taleyimiz öz əlimizdədir və müstəqilliyimizin qorunması, möhkəmlənməsi ən vacib məsələlərdən biridir. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump Yaponiyada səfərdə olarkən İranla bağlı geniş açıqlama verib. Yaponiyanın İranla çox yaxşı əlaqələri var və Yaponiya İran neftinin ən böyük alıcılarındandır. Və Yaponiya Amerika Birləşmiş Ştatları ilə İran arasında hərbi toqquşma olmasının əleyhdarlarından həm də Birləşmiş Ştatların ən yaxın müttəfiqlərindəndir. Tokiyadakı görüşlərindən sonra Trump hətta İranlı rəsmilərlə görüşə biləcəklərini də bəyan edib. Sitat, İranın görüşmək istəyəcəyinə inanıram və əgər görüşmək istərlərsə, görüşərik deyib. Trump həm də hərbi təhlükənin yüksək olmadığı haqda mesaj verməklə bazarları sakitləşdirib. Sitat, çox sayda İranlı tanıyıram ki, yaxşı insanlardır. İrana zərər vermək istəmirəm. Nəhayət, Trump deyib ki, İranda rejim dəyişikliyini istəmir və İranın indiki idarə etməklə yaxşı bir ölkə qurmaq şansının olduğunu vurğulayıb. Stat, bunu açıq-aşkar demək istəyirəm ki, Amerika Birləşmiş Ştatları İranda rejim dəyişikliyini istəmir. Kimsə qorxunç şeylərin olmasını istəmir, xüsusilə də mən. Trump İranın
Orta Şərqdən geri çəkiləcəyinə də, çəkildiyinə də işarə edərək deyib. Bəzi nöqtələrdə savaşırdılar, indi geri çəkilirlər. Çünki ciddi iqtisadi problemləri var. Amerika Birləşmiş Ştatları prezidentinin Yaponiyanın baş naziri ilə birgə mətbuat konfransında səsləndirdiyi fikirlərdən görünür ki, Yaponiyanın baş naziri İranla Birləşmiş Ştatlar arasında danışıqlarda vasitəçi ola bilər. Trumpın istərlərsə görüşə bilərik bəyanatından da belə nəticə çıxarmaq olar ki, mümkündür ki, artıq razılaşma var. Həm də bu son 10 illiklərdə Birləşmiş Ştatlar prezidentinin İran rəhbərləri ilə görüşə hazır olmaları haqda ilk bəyanatıdır. Nəticələr belədir. Amerika Birləşmiş Ştatları İranla müharibə etmək istəmir. Amerika Birləşmiş Ştatları İranda rejim dəyişikliyini istəmir. Amerika Birləşmiş Ştatları İrana etdiyi təzyiqlərin nəticə verdiyini düşünür. Birləşmiş Ştatlar İranla görüşüb danışıq aparmağa hazırdır. Nəhayət, Yaponiya iki ölkə arasında danışıqlarda vasitəçi ola bilər. Trumpun bu bəyanatı İran-Amerika Birləşmiş Ştatları münasibətlərinin sərhədlərini aşıb başqa ölkələrə də təsir edəcək. Belə ki, ABŞ prezidentinin İrana münasibətdə istifadə etdiyi ritorikanın yumşalması Vaşinqtonun İrana görə Türkiyəyə, Yaponiyaya və Avropa İttifaqına təzyiqlərini də gündəlikdən çıxara bilər. İranın Çinə də enerji daşıyıcıları satdığını nəzərə alsaq, bu Çinin də gərginliyini azalda bilən bəyanatdır. Avropa Parlamentinə seçkilər Hindistandakı seçkilərdən sonra dünyada ikinci ən böyük seçki prosesidir. Ümumilikdə 500 milyon əhalisi olan 28 ölkənin seçiciləri eyni vaxtda seçki məntəqələrinə üz tuturlar. Avropa Parlamentinə 23-26 mayda keçirilmiş seçkilər proqnoz verildiyi kimi Avropa İttifaqı əleyhdarlarının və millətçilərin yüksəlişi ilə müşahidə olundu. Avropalı seçicilərin 51% səs verməyə qoşulmaqla son 20 ildə seçkiyə ən çox maraq göstərdilər və bu onu göstərir ki, Avropada siyasi aktivlik də artmaqdadır. 2014-cü ilin seçkilərində bu göstərici 42% olmuşdu. Avropa Parlamentinə bu seçkilərdə Avroparlamentdə ən böyük qrup olan Avropa Xalq Partiyası 42 yer itirərək 179 yerə sahib oldu. Avropa Sosialistlər və Demokratlar qrupu da əvvəlki 191 yerdən 41-ini itirərək 150 yer qazandılar. Bu iki partiya Avropa İttifaqının saxlanmasının və hətta ittifaqın daha da güclənməsinin, bəzən federallaşmasının tərəfdarları kimi çıxış edirdilər. İfrat saxçılar və millətçilər isə Avropa İttifaqının əleyhdarları və daha sıx koordinasiya olunmasına, milli paytaxtların səlahiyyətlərinin azalması hesabına Brüsselə daha çox səlahiyyət verilməsinə qarşı çıxır, milli suverenliyin saxlanmasını müdafiə edirlər. Məsələn, Fransa, Britaniya, İtaliya və Macaristanda Avropa İttifaqı əleyhdarları və milli suverenliyin gücləndirilməsinin tərəfdarları qalib gəliblər. Fransada prezident Macronun partiyası Avropa İttifaqının tərəfdarı, Marie Le Pen'in partiyası isə əleyhdarıdır. Macronun partiyası Avropa Parlamentinə seçkilərdə 22,47% səs toplayıb. Marie Le Pen'in partiyası isə ondan çox 23,53% ilə ilk yeri qazanıb. İngiltərədə isə Avropa İttifaqında qalma tərəfdarları 40,4% səs alıblar. Avropa İttifaqından saziş olmadan, yəni sərt Brexit tərəfdarları, yəni saziş olmadan çıxmağın tərəfdarları 34,9% səs alıblar. Avropa İttifaqından sazişlə çıxmağın, yəni yumuşaq Brexitin tərəfdarları isə 23,2% səs toplayıblar. Bütövlükdə Brexit tərəfdarları 63,1% səs alıblar. Sərt Brexit tərəfdarı olan Nigel Farage'ın partiyası liderdir. İtaliyada da Avropa İttifaqında milli suverenliyin sərhədlərinin artırılması və Brüsselin dövlətlər üzərində səlahiyyətlərinin azaldılması tərəfdarı, miqrantlara qarşı isə sərt siyasət yürüdən Matteo Salvini'nin partiyası Liga qalib gəlib. Almaniyada Avropa İttifaqının siyasi
ittifak kimi daha da gücləndirilməsi siyasətini yürütmüş siyasi qüvvələr ötən seçkilərlə müqayisədə 8% səs itirərək 28,7% səs aldılar. Almaniyada ifrat sağçı və Avropa İttifaqı əleyhdarı olan Almaniya üçün alternativ partiyasının səsləri isə ötən seçkidəki 7%-dən 10,5% yüksəldi. Almaniyada ən çox uğur qazanmış partiya yaşıllardır. Onlar 2014-cü ildəki 10%-lik səslərini 20,7% yüksəldə biliblər. Ümumiyyətlə, Fransada və Britaniyada da yaşılların mövqeylərinin gücləndiyi müşahidə olunur. Yaşıllar isə Avropa İttifaqının federallaşmasının və millətlərə üstü demokratiyanın tərəfdarlarıdır. Bu deməkdir ki, Avropada ənənəvi ittifak pərəslərin seçkidə səslərinin azalması və əksinə anti-Avropa partiyaların səslərinin artırılması fonunda yaşılların mövqeyinin güclənməsi Avropa İttifaqının xeyrinədir. İndi ənənəvi Avropa pərəs mərkəzçilər, mərkəzçi sağlar və mərkəzçi sollar, yaşıllar və liberallarla birləşərək Avropa İttifaqını saxlaya və gücləndirə bilərlər. Ancaq anti-Avropa partiyaların Avropa parlamentində mövqeylərini xeyli gücləndirməsi yəqin ki, federalistlərin planlarının bir qədər təxirə salınmasına səbəb olacaq. Ona görə ki, Avropa parlamentinə seçkilərin qalibləri milli parlamentlərə yeni seçkilər tələb edə bilərlər. Məsələn, Fransada Marine Le Pen Avroparlamentə seçkidə Prezident Macronun partiyasına qalib gəldikdən sonra Fransa parlamentində aşağı palataya seçkilər keçirmək təklifi ilə çıxış edib. Belə bir seçki keçirilməsi ehtimalı isə Fransada milli parlamentdə anti-Avropa qüvvələrin güclənə biləcəyi anlamına gəlir. Belə görünür ki, tədricən Britaniya və İtaliyada olduğu kimi Fransada da anti-Avropa partiyalarının mövqeyi güclənməyə başlayıb. Ancaq Macronun ofisi seçkinin nəticələrinin məyusluq yaratdığını bildirsə də bunun fəlakət olmadığını və Avropa yönümlü partiyaların əksəriyyətə malik olduqlarını bəyan edib. Matteo Salvini seçkilərin nəticəsi haqda deyib, citat, yalnız Liga deyil, Le Pen'in və Nigel Farage'ın da partiyaları qalib gəlib. Bu deməkdir ki, Avropa dəyişir. Brüssellə daim gərgin münasibətdə olan Macaristanın baş naziri Viktor Orban'ın partiyası da bu seçkilərdən qalib çıxıb. Viktor Orban da Brüssel'in səlahiyyətlərini azalması və milli partiyaların səlahiyyətlərinin, milli paytaxtların səlahiyyətlərinin artırılması tərəfdarıdır. Nəhayət, Brüssellə gərgin diskussiyalarda olan daha bir partiya, Kaçinski'nin Hüquq və Ədalət Partiyası seçicilərin dəstəyini qazanıb. Beləliklə, Avropa Parlamentində Marine Le Pen, Nigel Farage, Matteo Salvini, Viktor Orban və Kaçinski partiyalarının alyansı yarana bilər. Onların sırasında Avropa İttifaqının qatı əleyhdarları da, Avropa İttifaqının siyasi inteqrasiyasına qarşı olanlar da var. Marine Le Pen bunu qlobalistlərlə millətçilərin qarşı durması kimi də izah edir. Beynəlxalq siyasi rəqabət isə Avropa İttifaqının daha sıx birləşməsinin və federallaşmasının qarşısını almaq istəyənlərlə federallaşmaya can atanların arasında gedir. Ümumiləşdirilmiş nəticə isə belədir. Anti-Avropa partiyaların mövqeyi güclənir, amma Avropa yönümlülər əksəriyyəti təmin edə biliblər. Avropa yönümlü partiyalar yerlərin 3-də 2-sini götürüblər. Bununla belə 751 yerdən 329-unu qazanmış mərkəzçilər üçün yaxın 5 ildə qərarları qəbul etmək bir qədər çətinləşəcək. Ancaq anti-Avropa qüvvələr Avropa səviyyəsində qəbul edilən qərarların qarşısını da ala bilməyəcəklər. Ancaq Avropa İttifaqı üçün təhlükəli olan odur ki, mərkəzçilərin mövqeylərinin zəifləməsi fonunda bütün istiqamətlərdən, cərəyanlardan olan radikal mövqeylər güclənməkdədir. Yəni, həm sağdan olan radikallar güclənir, həm də soldan olan radikallar.
Avropa yönlərinin öz mövqelərini saxlaya bilmələri Avroya etimadı gücləndirib. Bugün ümum Avropa valyutası olan Avronun dollara nisbətdə dəyəri artıb. Bütün Avropanın səhm bazarlarında qiymət yüksəlişi müşahidə olunur. Belə ki, Almaniyanın DAX-ı 0,5%, Fransa CAC 0,13%, İtaliyanın FTSE və MIB-si bazarında səhmlərin qiyməti 0,16% artıb. Britaniya bazarlarında isə bazar ertəsi istirahət günüdür. Avropa avtomobil bazarında 2% bahalaşma müşahidə olunub. Fiat Chryslerlə Renault şirkətlərinin birləşməsi haqda məlumat yayıldıqdan sonra Renault-un səhmləri 15%, Fiat Chryslerinki isə 11% bahalaşıb. Fransanın Peugeot Citroen-un səhmləri isə 3% düşüb. Avropa parlamentinə seçkilər bütövlükdə ittifaqın və ayrılıqda hər bir ölkənin milli siyasətinə təsir edir. Xüsusilə də Avropa parlamenti kənd təsərrüfatı və ticarətə əhəmiyyətli təsir gücünə malikdir. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.